Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 9-u 2025-ci il. Buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək üçüncü qarına doğub, dişi balalıdır. Südü səhər axşam 10 litr, qiyməti 2700 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. 2 aylıq da boğaz maldır. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdə birinci qarına doğub, erkək balalıdır. Südü səhər axşam 7 litr, qiyməti 2400 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Birinci qarına doğub, südü səhər axşam 7 litr. Erkək balalıdır əziz qardaşlar. Qiymət 2400 manat. Ünvan Beyləqan rayonu. Kim almaq istəsə gəlsin, getsin, yerində saxsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni mallardan xəbərdar ola biləsiniz. Abunə olmasanız yeni mallardan xəbərdar ola bilməyəsiniz. Kanala abunə olun ki, yeni mallar paylaşılanda bildirişi sizə gəlsin.